Salam hörmətli izləyicilər, sizlərə yeni satışa çıxmış 3 otaqlıq mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalanda yerləşir. Xırdalanın tam mərkəzində, Heydər Parkına qarşısında. Bura mənzilin giriş qapısıdır. Mənzil 2-ci mərtəbədir, yeni tikilmiş binanın 15-ci mərtəbəsində yerləşir. Girişdən qarşısında mənzilin qonaq otağı yerləşir. Ümumi sahəsi 126 kvadratmetrdir. Orijinal 3 otaqlı mənzildir. Xırdalan parkının qarşısında yerləşir bu mənzilin. Bütün otaqlarının baxışı parkdadır. Geniş, işıqlı mənzildir. Və belə bir açıq balkonu var. Xırdalanın tam mərkəzində yerləşir. Tam yaşayışlı binadır, binada qaz, su, işıq fasiləsizdir. Sürətli lifti var. Burada məzinin sanitar boruşağı yerləşir. Mənzilin sanitar qovşağı ayrı ayrıldı. Mənzil şəxsi istifadə üçün təmir olunub. Bura mənzilin yataq otağıdır. Döşəməsi laminatdır. Mənzilin təmirində keyfiyyətli materiallardan istifadə olunub. mənzilin uşaq otağı yerləşir. Bütün otaqların pəncərəsi Xırdalanın parkına, Heydar parkına baxır. Bura isə mənzilin mətbəxidir. Mətbəxinin qarşısında da balkon var. Qondisiyneri, qaslağacı burada qolub, qurulub, iki balkonu var mənzilin. Qiyməti 150 min manatdır, sənədi MTK-ya məxsus müqavilə sənədidir. Ətraflı məlumat aldı etmək istəsənsiz, qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu günə bu qədər, sağ olun.